Salam uşaqlar, biz Bakı şəhəri Çağdaş Təhsil Redaksiyasından gəlmişik. Bizim əməkdaşlarımız günü qədər sizin məktəblərinizdə olublar. Orada yaxşı oxuyan uşaqların siyasını götürmüşdük. Onların içərisində siz də varsınız. Biz də gəldik, sizi daha yaxından tanıyaq. Zəhmət olma, sözünüzü təqdim edin. Köçəli Sərvan Sənanım, Bir Salim Məktəbdə təhsil alırsan. Çox gözəl. Bəs sənin adın nədir, balam? Köçəli Süban Mehmanoğlu, Bir Salim Məktəbdə oxuyuram. Aha, neçəsinin şagirdisin, Süban? İkincisin şagirdisin. Bəs sən? İkinci. Sən də ikincisin şagirdisin, çox gözəl. Ağlı balalar, məktəbdə ən çox sevdiyiniz dərs hansılardır? Həyat bilgisi, təhsilincə, sənət, texnologiya, Azərbaycan dili, riyaziyyat, bir də insanlar. Çox güzel. Demək olar ki, hamısını xoşlayırsan. Bəs sən hansını xoşlayırsan, Süban balı? Azərbaycan dili, riyaziyyat, təhsilincə, sənət, informatika, texnologiya, həyat bilgisi, bu da şeyin. Maşallah, hamısı, bütün dərslərin marağınız var sizin. Bəs hansı müəlliməni daha çox istəyirsən, Süban? Hansı müəllimənin sözünü başa düşürsən, onu daha yaxşı qulaq asırsan? Nərmi müəllimə. Biz də Nərmi müəlliməni salamlayırıq burdan. Nərmi müəllimin timsalını bütün müəllimləri salamlayırıq. Bəs sənin balam, sən hansı müəllimənin daha çox xoşlayırsan? Nərmi müəllim. Sənə Nərmi müəllim. Sinif rəhbərinizdir, Nərmi müəllim. Hə. Hə, çox gözəl. Balam, böyüyəndə nə olmaq istəyirsən, Süpa? Mənim polis. Polis olmaq istəyirsən. Nəyə görə polis olmaq istəyirsən? Formasından mı xoşun gəlir? Formanı geyinmək istəyirsən? Və yaxud da nə bilim, vətənə layiqli olmaq olasan deyər? Yəni, inşallah gələcəkdə vətənimizə layiqli bir polis olarsan. Və sən nə olmaq istəyirsən, Sərva? Mən də polis. Sən də polis olmasın. Siz əmi oğulsunuz. İkiniz də polis olmaq istəyirsiniz. İnşallah gələcəkdə də Allah qoysa, inşallah biz evi yenə gələrik, sizin hər ikinizdən də polis olaraq müsahibə götürərik, bu çəkişimizi də sizə göstərərik. Lap yaxşı balam, boş vaxtlarınızda nə işlə məşğul olursunuz? Şəkil çəkirik. Şəkil çəkirsiniz. Hə. Bəs siz? İkiniz də şəkil çəkirsiniz. Bəs hobbiniz nədir? Hobbiniz, yəni o işi görəndə zövq alırsınız, xoşunuza gəlir. Bizim xoşunuza gəlir, hər şey. Hər şey. Obşi, evdə vaxt keçirməkdən xoşunuz gəlir, deyəsən. Həyətdə vaxt keçirməkdən xoşunuz gəlir. Lap yaxşı, çox gözəl. Ananın adını deyə bilərsən, ananı, atanı, valideynlərini bizə təqdim edə bilərsən. Ananın adı Günah, atanın adı Sən. Aha, ata nə işdir? Ata, taksi. Sürücü işdir. Bəs sənin balam? Ananın adı Ətdir, atanın da adı Dərin. Sənin atan nə işdir? Mehman. Mehman, nə işdir atan? Usta işləyir. Və mama? Mamanın da lağa gedir, Sərvan Güzəl. Aha, çox gözəl. Laf yaxşı ağlı balalar, biz sizin belə yaxşı oxuduğunuzu öyrəndik. Hər ikinizin də dərslərinizdə fəal iştirakınızı öyrəndik. Gəldik, sizi fəxr fərmanla tərtib edək. Sizi təbrik edirəm. Uğurlarınız bol olsun diləyirəm. Bərdə rayonun Hazırlı kənd 1 saat tam orta məktəbin qabacı və nümunəvi şagirdi Köçəli Sərvan sənin oğlu buyur. Təbrik edirəm səni. Bərdə rayonun Hazırlı kənd 1 saat tam orta məktəbin qabacı və nümunəvi şagirdi Köçəli Süpa Mehman oğlu buyur. Hər kəsi təbrik edirəm. Uğurlarınızın davamını diləyirəm. Siz sağ olun. Salam, biz Bakı şəhəri Çağdaş Təhsil Redaksiyasından gəlmişik. Bizim əməkdaşlarımız bir müddət əvvəl sizin məktəbinizdə olublar. Məktəbdə yaxşı oxuyan uşaqların siyasını götürmüşdük. Qızım, onların arasında siz də varsınız. Biz də gəldik, sizi fəxr fərmanlar tərtib edək. Əvvəlcə istəyərdik ki, biraz sizi tanıyaq. Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Salman Abonazim Ağır qızı, bu saat həm məktəbində təhsil alıram. Çox gözəl, Dərdə rayonunda eləmi? Qızım, neçə sinif oxursan? 7-ci sinifə keçirsən. 7-ci sinifə keçirsən. Bəs məktəbdə ən çox sevdiyin dərs müəllimi hansılardır? Azərbaycan dili, riyaziyyat, ingilis dili. Bəs müəllimə? Müəllimə, Ləman müəllim, Adəm müəllim, Sinan müəllim. Biz də sənin müəllimlərinin hər birisini salamlayırıq buradan, onların timsalını da təbii ki, bütün müəllimlərin hər birisini salamlayırıq. Onların əziyyətləri, haqları var təbii ki, bizim üstümüzdə. Bəs böyüyəndə nə olmaq istəyirsən? Böyüyəndə rəssam. Rəssam olmaq istəyirsən. Çəkdiyin şəkillər, rəsimlər var mı? Bizə göstərərsən mi birazdan? Bəli. Çox gözəl. Qızım, məktəbdə hansısa bir uğur və nailiyyətlərin var mı? Tədbirlərdə iştirakın olub mu? Rəsm əsərləri, təbii ki, belə bir sərgilərdə bunların iştirakın olub? Hayır. Olmayıb.
Bu sənin də ilk uğurundur. İnşallah bundan sonraki bütün uğurların davamı gələr inşallah. Çox maraqlı gəldi mənə o rəsimlər. İnşallah birazdan onlara baxacağıq. Lap yaxşı. Boş vaxtlarında nə işlə məşğul olursan? Rəsim çəkirəm. Sən ancaq şəkilə maraqlısan elə. Nə gözəl. Bəs səndən əlavə bacım, qardaşın var mı? Bir qardaşım var. Bir qardaşım var. Qardaşın adı nədir? Nicat. Nicat da çox gözəl. Nicatın neçə yaşı var? Nicatın 14. 14 yaşı var. Çox gözəl. Bəs anana atan bizi təqdim edərdin, biraz da sənin böyüdüyün ailə ilə maraqlanaq? Atam Salmanova deyir, anam Salmanova Tönzalədir. Aha. Ata nə işləyir? Atam yəni fəhlə. Aha. Həm də kiçik ticarətlə məşğul oldu. Çox gözəl. Onu öyrənmiş olduq nənəmizdən. Bəs ana? Anam da işi. Çox gözəl. Qardaşını da tanıdıq, ailəni də tanıdıq. Biz sənə təşəkkür edirik ki, evinizin qapılarını bizim üzümüzü açdınız. Təşəkkür edirik, təbrik edirik eyni zamanda. İnşallah vətənimizə, Azərbaycanımıza layiqli övlad olarsan, həmçinin ailəni layiqli övlad olarsan. Biz də səni bu uğurlarını eşitdik, bildik. Gəldik sənə fəxrəmanla təltif etməyə. Bərdə rayon Nazırlı Kənd 1 Sahili Tam Orta Məktəbin qabacı və nümunəvi şagirdi Salmanova Nəzrin Aqil qızı. Buyur, səni ürəkdən təbrik edirəm, uğurlarının davamını diləyirəm. İnşallah bu sənin axırıncı, axırıncı uğurun olar. Bundan sonraki bütün uğurlarını gəlib çəkib işıqlandırmağa biz özümüzə borc bilərik, fəxr edərik. Bizə müəllimlərinə, ailənə, nəsillərinə keçən söz varsa buyurub deyə bilərsən. Mən təşəkkürlər edirəm. Biz də təşəkkür edirik müəllimlərinə, ailənə ki, sənin kimi belə gözəl övlad yetişdiriblər. Gələcəyimizin rəssamı inşallah gələcəkdə səndən rəssam olaraq müsahibə götürərik. Bir daha təbrik edirəm, uğurlarım bol olsun. Salam, biz Bakı şəhəri Çağdaş Təhsil Redaksiyasından gəlmişik. Bizim əməkdaşlarımız bir müddət əvvəl sizin məktəbinizdə olublar. Orada yaxşı oxuyan uşaqları, həmçinin fəal iştirak edən uşaqların siyasını götürmüşdük. Onların arasında siz də varsınız. Biz də gəldik, sizi daha yaxından tanıyaq. Zəhmət olmasa özünüzü təqdim edin. Qasımız Ərdir Hüseyin Qoşqal oğlu. Bir sahili məktəbdə oxuyuram. Çox gözəl. Neçən sinifdə oxuyursan? İkinci. İkinci sinifdə oxursan. Kim bitirmisən? Artıq üçüncü sinifə keçirsən. Çox gözəl. Məktəbdə ən çox sevdiyin müəllimə dərslər hansılardır? Hansı dərslərə daha çox özünü yaxın bilirsən, həvəsini oxursan? Azərbaycan dili. Azərbaycan dili. Həyat bilgisi. Çox gözəl. Bəs sən çox hansı müəllimlərini sevirsən? Nəmin müəllimi. Sonra Yasin müəllimi. Yasin müəllimi. Hicrayna müəllimi. Aha, çox gözəl. Biz də sənin o müəllimlərinin bütün sağlığına, daha bütün müəllimlərin hər birisini salamlayırıq. Onların əziyyəti, əməyi var sənin üzərində. Böyüyəndə nə olmaq istəyirsən bəs? Polis. Polis olmaq istəyirsən. Niyə polis olmaq istəyirsən? Polis çox yaxşıdır. Çox yaxşıdır. Məncə də çox yaxşıdır. Amma bilirsən ki, o şərəfli peşədir. O peşəyə sahib olmaq üçün yaxşı-yaxşı oxumaq lazımdır. Vətənimizə layiqli olmaq lazımdır. Yəni özün yaxşı bilirsən bunu. Mən də bir daha deyirəm ki, daha dəqiq olsun. Bəs ağlı balam, məktəbdə hansısa bir uğur və nailiyyətin varmı? Yəni məktəbdə tədbirlər olsun, sınaq imtahanlarının olsun, iştirakın olub? Tədbirlərdə iştirak etməmsən, yeni il olsun, Novruz bayramı tədbirləri olsun, iştirak etməmsən deyəsən. Nədə? Tədbirlərdə. Novruz bayramında olur. Aha, Novruz bayramında olur, çox gözəl. Bu da sənin olsun, onda ikinci uğurun. Ki biz də gəlmişiksə, fəxr fərmandan tərtib etməyə. Lap gözəl, ağlı bala, bəs həyatda özünə ideal bildiyin kimsə varmı? Deyirsən ki, mən də böyüyəndə onun kimi olmaq istəyirəm. Yox da. Onda özün kimi olmaq istəyirsən yəqin ki, lap yaxşı. Sən onda özün kimi ol ki və yaxşı oxu, yaxşı dərslərinə çalış ki, kənardan baxan sənin kimi olmaq istəyirsən əksinə. İstəyərdim biraz da böyüdüyün ailəni tanıyaq. Zəhmət olmasa ananı tanıdın deyərdin. Anamın adı Aynürə, atanın adı Qoşqar. Qoşqar. Ata nə işləyir? Suya gedir, ota gedir. Aha, çox gözəl. Və ana nə işləyir? Həkim. Aha, ana həkimdir. Çox gözəl. Bəs balam, səndən əlavə bacı qardaş varmı? Bacın qardaşın var. Bir dənə bacım var. Bir dənə bacım var. Bacın adı nədir? Dəniz. Dəniz. Nə gözəl adı var bacın. Bacın nə yaşı var? Neçədə oxuyur? 5-ə keçir. 5-ci sinifə keçir. Yaxşı oxuyursan, yəqin ki. Bacı da yaxşı oxuyur, yəqin ki. Onu da öyrənmişik haqqındakı qəşəyi oxuyur dərslərini. Onun adı nə oldu? Dəniz oldu, eləmi?
O da səndən fəxrləsin ki, qardaşına belə fəxr fərman veririk bizdə. Çox gözəl, ağlı bala. Həmişə dərslərində belə sən uğurlarını diləyirəm. Həmişə belə dərslərini yaxşı-yaxşı oxu ki, biz də gələk sənin kimi ağlı balaların hər birisini çəkə işıqlandıraq. Çünki bizim vətənimizə belə övladlar lazımdır. Özündə polis olmaq istəyirsən, daha çox lazımdır, əmin ola bilərsən. Biz də Bakı Şəhər Çağdaş Təhsil Redaksiyası olaraq gəlmişik sizi fəxr fərmandan tərtib etməyə. Bərdər rayonu Nazırlı kəndinin bir sayı tam orta məktəbin qabacı və nümunəvi şagirdi Qasımzadə Hüseyin Qoşqaroğlu. Buyur, belə saxla. Səni təbrik edirik, uğurlarının davamını diləyirəm. Sən sağ ol ki, yaxşı oxuyursan. Sən sağ ol ki, belə bizi qarşıladın, qapılarımızı bizim üzümüzü açdın. Müəllimlərinə, bizə nəsə ürəyindən keçən söz varsa buyurub deyə bilərsən kamera qarşısında. Amma bizim var. Biz təşəkkür edirik sənin müəllimlərinə, sənin üzərində belə əməyi olduğuna görə, belə sənə yaxşı əziyyət çəkdiklərinə görə, ailənə də təşəkkür edirik ki, sən kimi belə ağıllı bala yetişdirib. Bir daha təbrik edirəm, uğurlarının davamını diləyirəm.